Bu gün rəşadətli Azərbaycan ordusu işğal altında olan Cəbrayıl rayonunu işğaldan azad edib. Bu barədə dəqiqələr əvvəl Türkiyənin Milli Müdafiə Nazirliyi öz Twitter hesabında yazmışdı. Bundan sonra isə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev öz Twitter hesabından rəsmən Cəbrayıl rayonu və ətraf bir neçə kəndinin işğaldan azad olunduğunu xəbərini yazdı. Bu münasibətlə bütün xalqımızı təbrik edirik.